bəh, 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 bəh. Asaqqa sözüdür. Sözüdür. Allah sizin hamzın canı salamat eləsin. Amin. O gün olsun, sizə can sağlıq olsun. Elə həmcə belə kabab çəsəsiz, yaxşı yeməklər rahatlayasız. Sağ olun. Göyün canınıza qulluq eləyəsiniz. Bəli. Allah sizə mənim istəkandır. Mənim istəkandır. Halal xoşsuz olsun, nuş olsun. Ələmdar, buyur sözüm var. Bu olmasa söz deyəm mən. Nuş olsun, sağ olun. Bu olmasa. Fərid, sözüm var. Çox sağ olun. Allah həmişə mehriban olsun. Bundan da güzel şaxtırlarda yığılacaq iştirak. Sağ ol. Sağ ol. Sağ ol. Yüz sözüm var. Çox sağ ol. Çox xeyir versin. 29.05.2024-cü il. Mehdi Əminin təşəbbüsü ilə biz öz seximizdə bir dənə seximizə öz seximizin öz halal ruzumuzla özümüz üçün məclis təşkil edirik. Əməyə olan hər kəsə təşəkkür. Cavabı qardaşımız da gəlsin. Sağ ol. Sağ ol, sağ ol. Sağ ol. Sağ ol. Sağ ol. Bax, bax, bax. Bunun nəyi çatmır? Bunun... Sağ ol. Sağ ol.